Akreditasiya Şurasının növbəti iclasında Bakı Qızlar Universiteti ilə bağlı qərar qəbul olunub. Qərara əsasən ali təhsil müəssisəsinin institusional akreditasiya üzrə yekun nəticəsi qeyri-uyğun kimi qiymətləndirilib və universitetdə akreditasiya olunmuş hesab edilməyib. Bununla əlaqədar hazırda əməkdaşımız Sümbül Hüseynova sözü gedən ali təhsil müəssisəsindədir. Verilən qərarın mahiyyəti nədir, nələr nəzərdə tutulub? Bunu canlı bağlantı vasitəsilə bizə çatdıracaq. Salam Sümbül, buyur, səni eşidirik. Salam sahibə, hər vaxtınız xeyir. Bəli, səhəri Qızlar Universitetinin bağlanılması gözlənilir xəbərindən açmışıq və biz də hazırda xəbərin doğruluğunu öyrənmək üçün elə Qızlar Universitetinin qarşısındayıq. Deməli, Akreditasiya Şurasının növbəti iclasında 7 ali təhsil müəssisəsində aparılmış institusional akreditasiyanın həmçinin 16 ali təhsil müəssisəsində ibtidai sinif müəllimliyi və məktəbə qədər təhsil ixtisasları üzrə proqram akreditasiyalarının nəticələri müzakirə olunub. Qəbul edilən qərara əsasən Bakı Qızlar Universitetinin institusional akreditasiya üzrə yekun nəticəsi uyğun deyil qiymətləndirilib və ali təhsil müəssisəsi akreditasiya olunmuş hesab olunmayıb. Bundan əlavə universitetdə ibtidai sinif müəllimliyi ixtisası üzrə proqramda akreditasiyadan keçməyib və universitetə magistratura üzrə qəbul da dayandırılıb və təhsil ekspertləri də hesab edirlər ki, belə getsə universitetin taleyi heç də ürək açan deyil. Biz də hazırda xəbərlərin dəqiqliyini öyrənmək üçün, ümumi taleyi öyrənmək üçün universitetin qarşısındayıq. Biz onlardan açıqlama almağa çalışsaq da bizə qapı açan olmadı. Hətta biraz sərt davrandılar. Bayaq universitetin bir müəllimi ilə həmsöhbət olduq. Müəllim bildirdi ki, akreditasiyanın nəticəsi heç də doğru deyil, ədalətsiz bir qərardır. Yəni universitetdə keçirilən dərslər yaxşı keçirilir və tələbələrin nəticələri də həmişə yüksək olur. MİQ-dən və yaxud da ki, digər imtahanlardan yüksək nəticələrlə geri dönüş edirlər və müəllimlər də hesab edirlər ki, bu qərar düzgün deyil. Hazırda əgər universitet bağlansa, burada hazırda məzun olan və oxuyan tələbələrin taleyi də biraz sual altındadır ki, nəticə nə olacaq? Çünki bu Qızlar Universiteti özəl universitet olduğuna görə buradan əgər universitet bağlansa tələbələr biraz çətin vəziyyətdə qalacaq. Çünki bura ödəniş edənlər də var və bu tələbələrin köçürülməsi və yaxud da ki gələcək taleyi nə olacaq? Bu digər tələbələri də qorxudur. Hazırda bir neçə tələbə ilə də burada həm söhbət olduq. Onlar bildirirlər ki, biz ona görə onlar da qorxu içindədir ki, diplomları tanınmaya bilər. İndi operatorundan istəyəcəm göstərsin sizə ətrafı. Biz burada müsahibə almağa çalışsaq da, onların mövqeyini öyrənməyə çalışsaq da bizə müsahibə verən olmadı. Hətta rəsmilərdən burada olanlar da var, amma pəncərədən baxırlar, buradan gəlib bizə müsahibə vermirlər. Belə sahibə, bizim hələlik çatdıracaqlarımız bu qədərdir. Əgər Bakı Qızlar Universitetinin rəhbərliyi də gəlib açıqlama vermək istəsə və yaxud da ki, mövqeylərini bildirmək istəsələr, açıqlamağa, həmin məlumatı verməyə hazırıq. Bu xəbərlə bağlı geniş material hazırlayacağıq. Baku TV-də izləyə bilərsiniz xəbəri.